Rusiya ordusu Ukraynalı millətçilərin qrad reaktiv sistemlərinin batareyasını məhv edib. Yeni Avaz.com xəbər verir ki, bu barədə TASA idarənin mətbuat xidmətindən məlumat verilib. Rusiya qvardiyasının sobr dəstəsi və idarənin minatanları Ukraynanın yaşayış məntəqələrində infrastruktur obyektlərinə və yaşayış binalarına hücum edən Ukraynalı millətçilərin qrad reaktiv sistemlərinin batareyasını məhv ediblər, deyə agentliyin həmsöhbəti bildirib.